Salam, hər vaxtınız xeyir olsun dəyərli həmkarlar. Bugünkü mövzumuz motivasiya və refleksiya haqqında məlumat və test tapşırıqları üzərində izahlar olacaqdır. İlk öncə onu qeyd edim ki, bizim bundan əvvəl paylaşdığımız video dərsləri izləmək üçün kanala daxil olaraq videolar bölməsinə girib bütün videoları izləyə bilərsiniz və bundan sonra mütəmadi şəkildə paylaşacağımız dərslərimizi izləmək üçün isə kanala abunə ola bilərsiniz ki, video yüklənən kimi sizə bildirim gəlsin və izləyəsiniz. Və keçək dərsimizə. Motivasiya hər hansı bir fəaliyyətin mexanizmini işə salan sövqedici qüvvədir. Motivasiya ümumiyyətlə şagirdləri dərsin əvvəlində onların beynini, idrakını, düşüncələrini işə salan bir prosesdir. Motivasiya, elə bil necə biz avtomobili sürməmişdən öncə onu işə salırıq, mühərrik işə salırıq və mühərrik qızmağa başlayır. Əgər biz ilk öncə maşını qızdırmasaq, yəni motoru işə salmasaq, əlbəttə ki, avtomobili idarə edə bilmərik. Ona görə də bu motivasiya prosesi də buna bənzəyir. Biz ilk öncə, yəni dərsimizdə başlamamışdan öncə şagirdlərin beynini hərəkətə gətirməliyik. Onların idrakını, düşüncələrini işə salmalıyıq ki, dərsimizin digər mərhələləri uğurla yekunlaşsın. Və yaxud da hər hansı bir idmançı ağır məşqə başlamamışdan öncə ilk öncə bədəni isidir. Yəni bədəni açılışdırır, bədən istiməsi eləyir və bu proses onun gələcək fəaliyyətində daha uğurla yekunlaşmasına gətirib çıxardır. Ona görə də biz ilk öncə uşaqların idrakını işə salmalıyıq, daha sonra isə dərsimizin digər mərhələlərinə keçməliyik. Əgər biz motivasiyanı düzgün qursaq, işimizi 50% bizim, yəni düzgün aparmağımız deməkdir. Motivasiyanı quran zaman biz iki prinsipə əməl etməliyik. Birinci problemlilik, ikinci məqsədlilik. Yəni motivasiya zamanı bizim qoyduğumuz mövzu problemli olmalıdır. Yəni şagirdləri düşünməyə, onların idrakını işə salmağa yönəliş olmalıdır. İkincisi isə məqsədlilik olmalıdır. Yəni ki, bizim mövzumuz nədirsə, motivasiyamız da ona uyğun olmalıdır. Yəni, dərsin sonunda şagirdlər hansı təlim nəticələrini əldə edəcəklər? Həmin təlim nəticələrinə uyğun olmalıdır qoyduğumuz motivasiyada da problemdə ona uyğun olmalıdır ki, məqsədlilik olsun. Və motivasiya niyə görə lazımdır? Dərsin uğurla başa çatması motivasiya və onun düzgün qurulmasından asılıdır. Motivasiya və onun nəticəsində müəyyən olunmuş tədqiqat sualı təlim nəticələrinə yönəlir və şagirdləri axtarışa yönəldir. Motivasiya yaradan amillər və əsaslardır. Problemli situasiya, bəli, bizim qoyduğumuz problem, yəni problemli situasiya şəklində olmalıdır. Müəyyən olunmuş problemin qeyri-adiliyi, bəli, qoyduğumuz problem nə qədər qeyri-adi olsa, o zaman şagirdə daha böyük maraq yaradar, maraq yaratması, müstəqil düşünməyə imkan verməsi, bəli, bizim motivasiya mərhələsində qoyduğumuz problem şagirdləri müstəqil şəkildə düşünməyə, onların idrak proseslərinin işə düşməsinə yönəli olmalıdır. Motivasiya tədqiqat və yaradıcı imkanın olması. Daha sonra əsas məqamlardan biri, indi biz motivasiya yaratmaq üçün hansı yollardan istifadə edə bilərik. Birinci, rəmzi simvolik rəmzlərdən istifadədir. Rəmzi simvolik vasitələr deyəndə biz bura sxemləri, qrafikləri, tapmacaları, atalar sözü, musiqi, prezentasiyalar, melodiyalar, rəsimlər hamısını biz rəmzi simvolik vasitələrə aid edə bilərik. Yəni, motivasiyanı quran zaman rəmzi simvolik vasitələrdən istifadə etmək olar, lakin burada bir məqama fikir vermək lazımdır ki, bizim qoyduğumuz, məsələn, video əgər qoyuruqsa, burada hər hansı bir problem olsun da. Yəni, ola bilər, biz çox böyük bir əziyyət çəkərik, motivasiya yaratmaq üçün video görüntü hazırlayarıq, amma o video görüntü heç bir belə deyə orada problemlik olmaz. Yəni, şagirdi düşünməyə sövq etməz ki, bu da yəni, yalandan vaxt tikisidir. Yəni, heç bir əhəmiyyəti yoxdur. Ona görə bizim hazırladığımız video, şəkil və yaxud sxemlər hamısı problem yaratmalıdır. Şagirdi düşünməyə, onun idrakını işə salmaya sövq etməlidir. Daha sonra biz crossword hazırlaya bilərik. Hekayə oxuya bilərik. Hekayə oxumaq nədir? Biz əvvəlcədən şagirdlərə deyirik ki, hal-hazırda
Tutaq ki, müəllim deyir ki, mətni oxuyacağam və həmin mətindən müəyyən suallar qoyulacaq. Ona görə diqqətli olun. Və yaxud da biz şagirdlərə mətnlər verə bilərik. İçində boşluqlar qoyarıq ki, məsələn, bu boşluqların içində nələri yazmaq olar və bu hekayə oxumaq üsulu da şagirdlərin beynini işə salacaqdır. İçərisində bir neçə səhv buraxılan mətin göstərilə bilər. Şagirdlərdən bu səhvləri tapmaq və düzəltmək tələb oluna bilər. Bu, məktəb dərsçilərində də çox istifadə olunan bir üsuldur. Yəni, şagirdlərə hər hansı bir cümlələr verilir, orada səhvlər buraxılır və şagirdlərdən həmin səhvləri düzəltmək tələb olunur. Daha sonra rəsm dərsində hər hansı bir rəssamın əsəri göstərilə bilər və şagirdlərə suallar verilə bilər ki, bu şəkildə hansı özünə məxsusluq diqqətinizi çəkir. Məsələn, tülkü və qarğa şəkli göstərilə bilər. Yəni, hər hansı tutaq ki, müəllim tülkü və qarğa təmsilini keçəndən sonra həmin şəkli göstərə bilər və deyə bilər ki, uşaqlar, bu sizdə, yəni bu şəkil ilkin baxışda sizdə hansı fikirləri yaradır? Yəni, bu nə məqsədilə çəkilib? Yəni, burada bizə nə demək istəyir yazıcı? Əlbəttə ki, şagirdi düşünməyə sövq eləyə bilərik. Və yaxud da musiqi dərsində hər hansı bir bəstəkarın mahnılarından ibarət parçalardan istifadə etmək olar və s. Və burada mən qeyd etmək fikrimdən çıxıb, bir də ki, açıq suallar vermək. Əlbəttə ki, açıq suallar da vermək şagirdlərin idrak prosesini işə salan bir prosesdir. Və çalışmalıq ki, suallarımız açıq olsun, problemli olsun və şagirdlər düşünməyə sövq etsin. Əgər biz qapalı suallardan istifadə ediriksə, bu heç bir idrak fəaliyyət yarada bilməz. Ona görə açıq tipli suallar vermək düzgündür. Motivasiyanın qiymətləndirilməsi. Yəni, hər hansı bir tutaq ki, yoxlama gəlib bizim dərsimizə, bizim motivasiyamızı qiymətləndirən zaman hansı məqamlara fikir veririz. İlk öncə, motivasiya məqsədə yoğun olmalıdır. Motivasiya nəticəsində problem və fərziyyələrin yaranması, motivasiyanın yığcam olması, bəli, motivasiya yığcam olmalıdır, qısa vaxt ərzində həyata keçilməlidir, maksimum 5-7 dəqiqə ərzində yekunlaşdırılmalıdır. Çünki motivasiya dərsin ilk mərhələsidir. Biz ona həddən artıq çox vaxt, qüvvə sərf etməyimiz düzgün olmaz. Daha sonra hazırlanmasında müəllimin az vaxt və qüvvə sərf etməsi, şagird tərəfindən orta çətinliklə dərk edilməsi. Yəni, bizim qoyduğumuz problem orta çətinliklə dərk edilməlidir. Nə həddən artıq asan, nə də həddən artıq çətin qoymaq olmaz. Daha sonra motivasiya zamanı müəllim müəyyən bir səhvlər buraxala bilər. Birinci, tədqiqat sualını vermədən dərsin ikinci mərhələsi olan tədqiqatın aparılması mərhələsini keçmək. Bəli, tədqiqat sualı mütləq motivasiya mərhələsində qoyulmalıdır. Daha sonra isə dərsin ikinci mərhələsi olan tədqiqatın aparılması mərhələsində keçmək olar. İkinci, tədqiqat sualını tərtib edərkən dərsin əvvəlində müəyyən olunmuş təlim məqsədlərini dərsin sonunda şagirdin gələcək nəticəni müəyyənləşdirməsində nəticədə tədqiqat sualı ilə dərsin sonunda şagirdlərə gələcək nəticəni bir-biri ilə uzlaşmır. Yəni, bu nə deməkdir? Müəllim tədqiqat sualını qoyan zaman mütləq və mütləq dərsin sonunda şagirdlər hansı nəticəni əldə edəcəklər, ona uyğun olmalıdır. Yəni ki, təlim nəticələri ilə tədqiqat sualı bir-birinə uyğun olmalıdır, üst-üstə düşməlidir. Təlim nəticələrinin reallaşmasına xidmət etməlidir. Əgər tədqiqat sualımız təlim nəticələrinin reallaşmasına xidmət etməzsə, bu artıq müəllimin buraxdığı səhvdir, düzgün deyil. Problemli situasiya nəticəsində şagirdlərdə idrak fəallığı yaratmaq əvəzinə video görüntüdən istifadə edir. Əgər video görüntü şagirddə heç bir idrak fəallığı yaratmırsa, istifadə olunması məqsədə uyğun deyil. Əlbəttə, müəllim bayaq da qeyd etdiyim kimi, o video görüntü hazırlayıbsa, orada problemlik olmalıdır ki, şagird o video görüntüdən nəsə bir düşüncə yaratsın, nəsə bir idrak fəallığı yaratsın. Əgər bu video görüntülər şagirdlərdə heç bir idrak fəallığı yaratmırsa, deməli, bu motivasiya düzgün qurulmamışdır. Müəllimin buraxdığı səhvdir. Və açıq suallar əvəzinə qapalı suallardan da istifadə etmək, bu da müəllimin buraxdığı səhvdir. Bayaq qeyd etdiyim kimi, müəllim mütləq açıq suallardan istifadə etməlidir. Refleksiya başa çatmış prosesin şuurda inkasıdır. Refleksiya öyrənmə prosesində elə bir fəaliyyətdir ki, bu mərhələdə biz şagirdlərə lazımi vaxt verdikdə onların təkcə öyrənməsi deyil, tənqidi təfəkkürü işə düşür. Şagirdlər öyrəndiklərini qısa müddətli yaddaşdan uzun müddətli yaddaşa ötürürlər. Yəni, refleksiya şagird öyrəndiklərini necə öyrəndiyini, nə üçün öyrəndiyini, bu gün dərsdən hansı belə deyək, özü ilə nə aparır və yaxud da əməkdaşlığı necə olub, dərsi öyrənmək üçün, dərsi yadda saxlamaq üçün hansı strategiyalardan istifadə edib, çatışmayan cəhəti nə olub və
Elə müəllimdə, şagirddə fərqi yoxdur. Bu cür özünə sual verərək refleksiyalar apara bilər. Refleksiya artıq metakognitiv biliklə bağlıdır. Burada dərk etmə mövcuddur. Şagird nəyi yaxşı bilirəm, nəyi pis bilirəm, mənim əməkdaşlığım necə idi, hansı zəif, hansı güclü tərəflərim oldu. Bu refleksiya vasitəsilə hər şeyi daha yaxşı başa düşür. Və refleksiya aparmaq üçün şəxsi jurnallar, müzakirələr, müsahibə, sorğu, cümlə kökləri, çıxış biletləri kimi üsullardan istifadə edə bilər. Şəxsi jurnallarda şagirdlər həftə ərzində öz təcrübələrini, öyrəndikləri vacib məqamları qeyd edirlər və artıq belə deyək də dərs ilinin sonunda ola bilər və yaxud da hər hansı bir bölmənin sonunda şagirdlər dərs ilinin əvvəlində əldə etdiyi bilik və bacarıqlarının hal-hazırda malik olduqları bilik və bacarıqları müqayisə edirlər və onlar artıq hansı irəliləşlərinə malik olduqlarını bu qeydlər vasitəsilə daha dəqiq şəkildə anlayırlar. İkinci müzakirələrdir. Yəni, refleksiya aparmaq üçün biz şagirdləri müzakirələrə cəlb edə bilərik. Şagirdlər bir-birinə müzakirə apara bilərlər və bu müzakirələrdə şagirddə metakognitiv biliklərin inkişafına yönələcəkdir. Məsələn, şagirdlər problem həll edəndə zaman hansı strategiyalardan, hansı üsullardan istifadə edirlər və yaxud da dərsi daha yaxşı yadda saxlamaq üçün, daha yaxşı dərk etmək üçün hansı üsullardan istifadə etdiklərini bir-biri ilə paylaşırlar ki, bu da şagirdlərin strategiyaları bir-birindən paylaşmasına çox mühim köməklik göstərir. Üçüncü müsahibədir. Yenə də müsahibə vasitəsilə də şagirdlər bir-birindən müsahibə apara bilər və yaxud da müəllim şagirdlərdən müsahibə apararaq onlar necə öyrənirlər, öyrəndiklərini necə yadda saxlayırlar, hansı strategiyalardan istifadə edirlər və s. Bu kimi məqamları qeyd edirlər və bu da şagirdlərin dərk etməsində mühim məqamlardan biridir. Daha sonra sorğu ola bilər. Sorğu da yenə də müəllim şagirdlərdən sorğu apara bilər və yaxud da şagirdlər bir-birinlə sorğu apara bilər. Məsələn, müəllim soruşa bilər ki, öz fəaliyyətini əks etdirən hansı strategiyalardan istifadə edirsən, anlamanı hansı üsullarla yoxlayırsan, ikinci yarım ildə birinci yarım ildə nəyi fərqli etməyi planlaşdırırsan, yəni sənin birinci yarım ildə hansı problemlərin olub, nələri başa düşməmişsən və ikinci yarım ildə bunları aradan qaldırmaq üçün nə edəcəksən. Və bu cür proseslə də müəllim şagirdlərdə refleksiya apara bilər. Növbəti refleksiya aparma cümlə kökləridir. Cümlə köklərində isə yəni bu üsulu digərlərindən fərqləndirən hazır ifadələr verməklə şagirdləri danışmağa, düşünməyə sövq etməkdir. Bu ifadələr əllərində olduqdan sonra şagirdlər ən azından nədən başlayacaqlarını artıq bilirlər. Məsələn, müəllim şagirdləri özlərinə uyğun tamamlamaları üçün hər hansı bir cümlə başlıqları verə bilər və şagirdlər həmin cümlələri tamamlaya bilərlər. Məsələn, müəllim deyə bilər ki, gələn dərs üçün öyrənmə məqsədlərim nöqtə nöqtə qoyar, uşaq özü nöqtələrin yerinə, yəni hansı məqsədləri olduğunu qeyd edə bilər. Və yaxud da mövzu ilə bağlı mənə qaranlıq qalan müəllim daha sonra nöqtə qoyar və şagird özü davam etdirər ki, bu mövzu ilə bağlı mənə nələr qaranlıq qaldı, mən nələrin üzərində daha çox işləməliyəm. Bu cümlə kökləri idi. Çıxış biletləri gələr. Çıxış biletləri həm formativ qiymətləndirmədə istifadə olunur, həm də refleksiya aparmaq üçün vacib məqamlardan biridir. Burada müəllim bir və ya bir neçə sualı şagirdə təqdim edir və şagird onlara aid fikirlərini yazırlar. Məsələn, müəllim qeyd edir ora, mənim güclü və zəif tərəflərim hansılardır? Şagird artıq hansı güclü, hansı zəif tərəfləri olduqlarını qeyd edir və şagird artıq özü də dərk edir ki, mənim hansı zəif və hansı güclü tərəflərim var və yaxud da növbəti dərslərimdə nəyə diqqət yetirməyim lazımdır? Dərsdə aktivliyim necə idi, əməkdaşlığım necə idi, ünsiyyət qurma bacarıqlarım necə idi. Artıq gördüyünüz kimi burada həm öyrənmə, həm də fəaliyyəti şagirdlər daha yaxşı dərk edirlər. Və beləliklə şagirdlər düzgün strategiyalar qururlar, daha yaxşı əməkdaşlıq, daha yaxşı ünsiyyət qurmaq üçün çalışırlar, bir-birinə strategiyalar müəyyən edirlər və s. Gördüyünüz kimi refleksiya prosesi çox vacib məqamlardan biridir. İndi isə test tapşırıqlara baxaq. Deyir ki, motivasiyanın aparılması zamanı müəllimin buraxdığı səhvlərə aiddir. Müəllim tədqiqatın yalnız qrup işi ilə aparmağın düzgün olduğunu düşünür. Bu, səhvdir, düzdür, bu müəllimin buraxdığı səhvdir. Lakin bu motivasiya mərhələsində yox, tədqiqatın aparılması mərhələsində.
buraxdığı səhvdir. Çünki müəllim tədqiqatı yalnız qrup işi ilə yox, digər işlərdən də məqsəddən asılı olaraq fərdi, cütlərlə və yaxud kollektivlə apara bilər. Ona görə A bəndi motivasiya mərhələsində buraxılan səhvlərə aid ola bilməz. Motivasiyanı 5 dəqiqədən tez yekunlaşdırır. Bu heç səhv yoxdur. Maksimum 5-7 dəqiqə vaxt sərf eləyir, amma ola bilər ki 5 dəqiqədən tez də yekunlaşdırsın. Bu yəni düzgündür, heç bir səhv yoxdur. Tədqiqat sualını vermədən tədqiqatın aparılması mərhələsinə keçir. Artıq bu müəllimin buraxdığı səhvdir. Bəli, çünki müəllim motivasiyada tədqiqat sualını verməlidir. Daha sonra tədqiqatın aparılması mərhələsinə keçməlidir. Motivasiyanı quran zaman açıq suallardan istifadə edir. Bu tamamilə düzgündür. Qapalı sual olsaydı yanlış olardı. Müəllim açıq suallardan istifadə etməlidir. Motivasiyanı quran zaman rəmzi simvolik materiallardan istifadə edir. Bu da ki, motivasiya quran zaman rəmzi simvolik materiallardan istifadə etmək olar. İkinci sualımıza baxırıq. Motivasiyanın yaradılması yollarına aid deyil. Rəmzi simvolik vasitələrdən istifadə aiddir. Hekayə oxumaq aiddir. Crossword tərtib etmək aiddir. İçərisində bir neçə səhv buraxılan mətin göstərmək aiddir. Qapalı suallar təqdim etmək bu aid deyil. Dedik ki, motivasiyanın yaradılması zamanı açıq suallardan istifadə etmək lazımdır. Y bəndi bizim sualın düzgün cavabıdır. Üçüncü sualımıza baxırıq. Motivasiyanın qiymətləndirilməsi üçün müəyyən olunmuş meyarlara aid olmayanı seçin. Qısa vaxt ərzində həyata keçirilməsi. Bəli, bu qısa vaxt ərzində həyata keçirilməlidir. Çünki bu dərsin ilk mərhələsidir və çalışıb az vaxt sərf etməliyik. A bəndi tamamilə düzgün variantdır. Onun hazırlanmasına müəllimin az vaxt və qüvvə sərf etməsi. Bu da tamamilə doğrudur. Müəllim çox burada nə qüvvə sərf etməməlidir, nə də çox vaxt sərf etməməlidir. Çünki bu dərsin ilk mərhələsidir və qısa müddətdə yekunlaşdırıb uşaqlarda belə deyək, idrak fəallığı oyatmalıdır. C bəndi motivasiyanın yığcamlığı bəli, motivasiya yığcam olmalıdır ki, onu qısa vaxtda həyata keçirmək mümkün olsun. Şagirdlər tərəfindən çətinliklə dərk edilməsi. Şagirdlər tərəfindən çətinliklə dərk edilməsi yox, şagirdlər tərəfindən orta çətinliklə dərk edilməsi düzgündür. Çünki nə həddən artıq çətin olmamalıdır, nə də həddən artıq asan olmamalıdır. Orta çətinliklə dərk edilməlidir. Çətinliklə dərk edilib yazırsa, bu yanlışdır. Ona görə D bəndi bizim olacaq sualın düzgün cavabı. Y bəndi problem və fərziyyələrin yaranması. Bəli, mütləq motivasiyada qoyduğumuz tapşırıq problem və fərziyyələr yaratmalıdır. Verilən fəaliyyətlərdən hansı refleksiya aparmaq üçün həyata keçirilmir? Şəxsi jurnallar aiddir. Şagird zənciri bu refleksiya aparma üsuluna aid ola bilməz. Müsahibə aiddir. Müzakirələr aiddir. Cümlə kökləri aiddir. Buraya şagirdlər həftəlik olaraq təcrübələrini, öyrəndiyi vacib məqamları qeyd edirlər. Şagirdlər ilk vaxtlar qeyd etdikləri təcrübələrlə hazırda sahib olduqlarını müqayisə edirlər. Söhbət refleksiya aparmaq üçün hansı fəaliyyətdən gedir? Əlbəttə ki, bu şəxsi jurnallardır. Biz deyirdik ki, şəxsi jurnallarda uşaqlar həftəlik öz təcrübələrini, öz qeydlərini aparırlar və dərs ilinin sonunda və yaxud hər bir yarım ilinin sonunda əvvəllər sahib olduğu bilik və bacarıqlarla hal-hazırda sahib olduqları bilik və bacarıqları müqayisə edə bilirlər. Bizim bugünkü mövzumuz bu qədər. Növbəti dərslərdə də yəni növbəti dərslərlə bağlı da video çəkib kanalımıza yerləşdirəcəyik və siz hansı mövzuları daha çox paylaşılmağını istəyirsinizsə, onu rəylərdə qeyd edə bilərsiniz. Bundan sonraki dərslərimizdə izləmək üçün kanala abunə ola bilərsiniz. Sağ olun, növbəti dərslərdə görüşərik.